Üç rəngli bayrağa sevgini, torpağa sədaqəti və bağlılığı hələ 5 il əvvəl şəhadəti ilə bizə o öyrətdi. Azərbaycanın milli qəhrəmanı, şəhid polkovnik leytinant Murad Mirzəyev özü bugün ordumuzun qələbəsini, torpaqların işğaldan azad olunmasını görməsə də, aprel döyüşlərində düşmənə vurduğu ağır zərbələrlə şanlı mübarizənin qığılcımlarını oyatdı. Polkovnik leytinant Murad Mirzəyevin oğluyam. Mən atamı fəxr edirəm və qürur duyuram. Təkcə mənimdir, Azərbaycanın milli qəhrəmanıdır. Milli qəhrəmanımızın ən böyük arzusu işğalda olan torpaqları düşmən tapdağından azad etmək idi. Bu amal uğrunda da ali hərbi təhsilini başa vurub, xüsusi təyinatlı qüvvələrə seçilib. Dünyanın bir çox ölkəsində hərbi təlimlərə qatılan zabitimiz Amerika Birləşmiş Ştatlarında ən çətin xüsusi təyinatlı təlim hesab edilən Rangers kursunu başa vuran yeganə Azərbaycanlıdır. Qəhrəmanımız aprel döyüşlərində komandiri olduğu qrupla birgə Talış kəndi ətrafındakı yüksəklikləri düşməndən azad edərkən şəhid olub. Hər dəfə yəni əməliyyata gedəndə əməliyyat qabağı bizlə danışırdı, görüşlər keçirdirdi, problemlərimizi soruşurdu. Bizə döyüş təcrübələrini yəni, o qazandırıb aprel döyüşlərində və o Talış yüksəkliklərinin qorunub saxlanmasında iştirak elədi və axıra kimi komandir olaraq o bir daha yəni onu göstərdi ki, Azərbaycan ordusunun zabiti, Azərbaycan ordusunun komandiri postu tərk eləmədən qaldı və orada canı baxasına postu qoruyaraq saxladı. Axşam saat 2 radələri idi, 3-5 deyərdi. İçəridə qalan hərbi qulluqçuları biz çıxartdıq. Onlar hələ də postdaydı, düşməndən döyüşürdü. Allah Turan üzvü səhər açılırdı, eşitdi ki, şəhid olublar. Abidə Babək var idi, Orcun Mühid, Pəncəli Teymirov, Qurbanov Tural, İmanov Samit bir yerdə onlardan olmuşdu. İskəndərov Elnur var idi. Onlar hamısı da orada döyüşürdülər və orada şəhid olacaqlarını bilə-bilə döyüşüb şəhid oldular. Qəhrəmanımız qüsursuz xidmətə görə 3-cü dərəcəli. Azərbaycan Silahlı Qüvvələrinin 90 və 95 illik yubileyi və Qızıl Ulduz medalları ilə də təltif edilib. Keçdiyi döyüş yolunun, yazdığı qəhrəmanlıq dastanının gələcək nəsillərə ötürülməsi üçün bugün onun adı kitablara həkk olunub. Xatirəsi isə əbədi olaraq qəlbimizdə yaşayacaq. İftulla Məmmədli, Nemət Məmmədov, Sədaqət Süleyman, Xəbərlər.